videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. Xəbər verdiyimiz kimi Müdafiə Nazirliyinin en sayılı hərbi hissəsinin hərbi qulluqçusu Əskər Əziz Məlikov xidmət yerini qanunsuz tərk etdiyinə və avtoxuliqanlıq hərəkətləri etdiyinə görə 4 ay müddətinə həbs edilib. Publikas xəbər verir ki, məsələ ilə bağlı Əziz Məlikovun atası Şamaxı rayon Məlhəm kənd bələdiyyəsinin sədri Sultanpaşa Məlikov Unikalurqa açıqlama verib. Stat. Bu məsələlərdən sonra əsəbləşmişəm. Şəkərim də qalxıb. Hazırda vəziyyətim yaxşı deyil. Hər şey bir-birinə qarışıb. Mənim oğlum nə edib ki? Adam öldürməyib, bir şey etməyib. Uşaqdı da, biraz gecikməsi olub qurtardı getdi. Bəziləri deyirlər ki, oğlumun bu hərəkətinə görə istifa verməliyəm. Məyər oğlum nə edib ki, işdən çıxım? Hər şey Allahın qismətidir, deyə o bildirib. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.